Dostlar, salam əzizləridir. Mən Səfərləli Və İbrahim YouTube kanalıma xoş gəlmisiniz. Dostlar, bugünkü mövzumuz WhatsApp Plus necə işlənir? Haradan yükləyə bilərik? Özəlliklərini. Ümumiyyətlə WhatsApp-dan, yəni WhatsApp Plus-dan danışacağıq. İndi hal-hazırda Chrome-a daxil oluruq və axtarış yerinə Malavida yazırıq. Və gördüyünüz kimi ən başda çıxan ru.malavida.com saytına daxil oluruq. Və burada gördüyünüz kimi qarşımıza belə bir səhifə açıldı. Biz ıı, buradan təkcə WhatsApp Plus yükləmək yox, istədiyiniz tətbiqləri, e, Facebook-u, oyunları, yəni Instagram-ı, istədiyiniz hər şeyi, oyunları belə də yükləyə bilərsiniz. İndi biz WhatsApp Plus-u yükləmək üçün hara girməliyik? Yuxarıda gördüyünüz kimi axtarış şerininə basırıq. Buradan WhatsApp Plus yazırıq və axtarışa vururuq. Və gördüyünüz kimi hal-hazırda açılır. Burada bütün WhatsApp-lar var. E, təkcə WhatsApp Plus yəni WhatsApp Plus-ların növləri var. WhatsApp Transparent, Solo WhatsApp, WhatsApp Mix, Geo WhatsApp və s. Ən son çıxan versiya WhatsApp Plus-u. Ə, ən başta gördüyünüz kimi WhatsApp Plus 16.80.0-dır ən son versiya. Tarixi ay 28-də də gördünüz kimi tarixini də yazır. Əgər rusca səhifə hal-hazırda gördüyünüz kimi Rusiyadadır. Əgər sizə çətin gəlirsə bunu tərcümə yuxarıdan 3 nöqtəyə basıb tərcümə edin düyməsinə vururuq və burada gördünüz kimi tərcümə edir. Və buradan yükləmək üçün nə etməlisiniz? WhatsApp Plus sözünün üzərinə vurursunuz və burada gördünüz kimi qarşımıza WhatsApp Plus Android çıxdı. Buradan yüklə düyməsini, yaşıl düyməyə basırıq. Burada təzədən rusca ola bilər. Siz yenə 3 nöqtədən tərcümə edə bilərsiniz. Buradan yüklə düyməsinə basdıqda sizin faydınızə düşəcək və siz faylınızdan quraşdır düyməsinə basaraq e, telefonunuza quraşdıra bilərsiniz. Dostlar E, WhatsAppun üstün özelliklərini haradan baxa bilərsiniz? Aşağıya gedəndə gördüyünüz qrupu nöqtələrin yanında bütün özelliklərini veribdir. Rusça bizə çətin olduğu üçün 3 üç nöqtədən Azərbaycan dilinə çeviririk və burada gördüyünüz kimi intersafe rəngini və ya şrift ölçüsünü zövqünüzə görə qoya bilərsiniz. E, Kiməsə şəkil və ya video göndərəndə əla e, gedəcək, yəni kalitesi daha çox olacaq şəkilləri orijinal keyfiyyətdə yükləyə bilərsiniz öz telefonunuza. Sürətli bölmə funksiyaları və s. gördünüz ki, hər şey burada var. E burada yazmayan bir şey də var. Statusu götürə bilərsiniz. Silinmiş mesajları oxuya bilərsiniz. E intersayfi burada yazıbdı. Yəni dəyişə bilərsiniz. E bir də ki, profil şəklini kiminsə profil şəklini götürmək istəyirsinizsə e profil şəklinin üzərinə vurub Yüklə düyməsinə basaraq proyektin götürə bilərsiniz. Yəni daha çox e, özkəlikləri var. Mən sizə bunları saydım. Bu qədər.